səhər 8 yarısından ta ki dünən bu vaxta kimi atırlar elə yerə. Gecə səhər yaxın 4-də çay qırağına yerləşmişdik. Gəldi elə kəndi çox atılır. Bir də gəldi ki, evə düşür. Ev bərbat halındadır. Evin əlbəttə ki, ordumuzu qadasıralım, qadasıralım. Allah bizə gəndirim, ömrümüzə kəsib ordumu versin. Şəxsin mən öz adımla deyirəm. Erməni alçağın atdığı top mərmisi bax edə göstərirəm bax düşüb bura evi belə dağıdıbdır. Evin içində nə var hamısını dağıdıbdır. Yəni bu alçaq ermənilər həmişə mülki şəxslərə ziyanlıq vurur, yaşayış yerlərini vururlar. Kənd cəmaatı da gördüyünüz kimi hər kəs kənddədir, yaşayırıq özümüz. Biz heç vaxt çəkinməmişik, çıxmamışıq.